edeceğim ya. Ha, tamam. Onu nece edebilir? Birinci bağ köle senin boynuna kurban düşür, yoksa düşmür. Kurban boynuna düşür, yoksa kurban boynundan düşür. Eğer sen müeyyen bir maaşa bağırsan, o maaş seni ancak görürse kurban kesmesin de olabilir yani. Hı. Zaten tamam düşürelim mi? Tamam, kefaret edirsen, bir neferi tutursan kefir, senin kurbanını senin adına keser. Bismillah, adınız necede? Bismillah, müşfikin adından Allah'ıma gel buyurun. Kefilin burada tutur, kesir senin kurbanını ve ha, böyle, ve sen kurbanını da eve tefil verir. Ve evdekiler özleri bölürler. Sen yerde kesir. Yani bir sorayım olur. Kefille. Var mı alim diyen kimi kesmelisin? Hanefi mezhebi vacip görür, fez derecesinde görür. Cumhur ulema değil ki, yani geri Hanefi, Maliki, Şafii ve Hanabele, kalan üçü değil ki, sünne muakkede, sünnedir. Hanefi mezhebi vacip görür. Hatta Hanefi mezhebi seferimizi destekliyor, Şeyh Samim Teymiye seferimizi destekliyor mesela da. Ama o da şartlarla da öyle böyle mütlek vacip elemir. İmkanı olduğu halde. Benim adam peş niyat kazılamıyor her şeyi ama maaşı almıyor diyor. Zaten o dedi ki imkanı olanlar için söhbet gelir. Yani insanda aşıp daşır. Bu niye kurban kesmesin ki kasaplar niye yararlanmasın? Bir de var ki siz diye mesele de zaten o varlardan sayılmır. Kesmese olur. Kesmese olur. Cumhurun görüşü ki o vacip değil. Dediler ki bizde sünende rivayetler gelip ki Abu Bakr ve Umar hilafetleri zamanında radıyallahu anhuma bir il kesip bir il terk ediyordular. Hatta onlardan soruşlarında niye böyleylerdi? Dediler ki insanlar bunu ferz kimi kabul edemezsinler, yüklenerler. Yani o ferz değil ki onlar her defa kesmezler, herkes kesmezdi. Ve onlar bile hilafet zamanında bir il kesip bir il terk ediyordular. Böyle yani. O ki kaldı Hanefilerin delili. فَصَلِّ لِرَبِّكَ وَنْحَارْ Rabbine namaz kıl ve kurban kes emri. Dediler bunun 5 tane tefsiri var. Bir tane tefsir değil ki. 5 tefsirinden biri o da ki namazı yalnız Allah'a kıl, kurbanı da kes. Sen de yalnız Allah'a kurbanı kes. Yani Allah'a tekleştir. 5 tefsirinden biri de Allah'a tekleştir manasına gelir. O demek ki yani ferzdi. Ha? Tamam mı? Mesela itlaf yer var. O ki kaldı Hanefilerin itimat ettiği meşhur hadise imkanı olup da kurbanı kesmeyen bizim namazgahlara yakınlaşmasın dedi hadis. Bizde isnadı zayıftı esna. Hadis zayıftı. Ondan da güçlü hadis var isnad cihetten ve metninde başkadır. Sizden biriniz kurban kesmeye murad ederse, niyetlenerse koy Zilhicce ayının 12 günü girende artık tırnağından ve saçından bedene içine götürmesin. Dediler ki murat, yani irade, azadlığa davet edilir, seçime davet edilir. Mümkün değil ki şer'il hakim ferz olan bir şeyi ihtiyara bıraksın. Sizden kim niyet ederse kurbanı kesmeye. Mümkün değil ki ferzi niyete bıraksın ki yani istiyorsan kes, istiyorsan kesme. Eğer kesirsen ise bu zaman belirleyersen. Dediler ferze böyle bir kayda olmur. Hakikaten ferzi dedi ki eremezsen. Yani böyle bir hadis tezevirirsiniz. Sizden kim fecr namazını eğer kılmak istiyorsa. Böyle bir hadis yok daha. Fecr namazı önce olmazsan. Ben zayıftı, tamam mı? Acan? Zayıftı. O bursuz diyor zayıftı. Yani imkanı olup da kurbanı kesmeyen namazgahlarımıza yakınlaşmasın. Burada bir variant var da. Ya sen için sizi helikopter göndermeliler bir taliyot ki. Sen orada denizden getirip bir saat kurbanı kesip kaytarsan o da mümkün değil. Ya da ki yok öyle mi? La yükellifullah nefsen illa vus'aha. Allah subhanahu teala gücünüz çatmadığı şeyler ise mükellef etmeyip. Bu bizim dinimizin meksetlerinden de. Ya da ki sen kurbanı keseceksen gelenden sonra kurban kurtarıp Katar gidip ara kaçırsan Katar yoktu. Kurban kurtarıp yani. Kurban günü 3 gün ve yarımdı. Teşrik günleri, etler kuruyana kimi. Teşrik günleri kurtarıp kurban kurtarıp. Ondan sonra kesmeyi artık sedekedir. Kurban hükümde değil ha. Yok niye kefalet? Yani normal haldı. Kefalette sen hemen inşallah kurbanın sahibi olursan. Sen kurbanı kesenlerden sayılırsan. Kefilse kessap hükmünü alır. Sadece et kesen de o. Kurban senindir. Onun kestiği eller senin ellerindir. Çünkü mal senindir. Rahat olma. Rahat kefil tut istediğin adamı. Kurban gele bayramının ilk günü, ilk saatinde namaz kılınan kimi Bismillah, Allahu Ekber. Sen adına kurbanı kessin ve cemdeyi de göndersin, eve paylasınlar. Özlerini de saklasınlar üçte birini. Hep pul mübarekliğinde bak, kestiriyorlar.
Ey bilemez. Yani orada zähmet hakkı kimi verebilirsen? Zähmet hakkı kimi verebilirsen? Ey bilemez. Vallahi alem, bir insanın boynunda əqiq var ve kurban bayramına kimi yubadıb ve indi eline kurban payı keçib, yani heyvan keçib eline. Kurban bayramında da 2-3 gün kalıp əqiq kessin vallahi alem. Çünkü her ikisinin hükmü yenidir. Sünnə Məkkədə, Sünnə Məkkədə. Ve her ikisinin görüşünde de ihtilaf var. Vacib ve vacib. Tamam mı? Hükmler eynidir. Tamam mı? İkinci mesele, əqiqdə bir neçə haklar var. Körpənin haqqı, tamam mı? Ve həmçinin əmr. Allah ve Resulünün əmri. Ama kurbanda körpənin haqqı yoxdur. Burada yani körpənin haqqındandır ki, kurban kəsilsin onun adından. Yoxsa o həddi bulağac kimi yubanarsa artık kurban hökmü itir. Məlikilərin görüşünə görə kurban hökmü itir. Əgər həddi bulağac çatanırsa bütün əqiq hökmləri düşür. Tamam, o ki qaldı. Allah nəbisi sallallahu aleyhi ve sellem öz yerine kurban kəsib rivayetin isnadı çox zayıfdır. Hətta uydurma dərəcəsində və əməl olunmur. Vallahi Teala əlim. Əqiq kəsilməyibdən yolaq çarxı. O məsələyə dokunduk ki, o hədis ki məşhurdur ki, Allah nəbisi sallallahu aleyhi ve sellem öz yerine kurban kəsib. Bu hədis sabit deyil isnad cəhətdən. Barakallahu aleyhi. O hadis sabit olmayandan sonra elhamdülillah her şey köhne qiyası hükmüne qayıtdı. Meğer sen kılmadığın namazları kıldın hamısını. Həmin məsələ. Həmin məsələ. Həmin üçün əqiqi kəsilməyib, kəsilmədi. Qutardı. Vaxtında edilməyib, edilməyib. Sən hidayət indi gəlmişsən hesab elə. Əhkamlar ve yeni səhifə indi açılıb. Onlar eyv deyil. O ki qaldı, o ki qaldı qurban ətidir, əqiqdir, bunlar itə verilmir. Bu haqda gələn görüşlərin heç biri sabit deyil. Rahat itə verə bilərsiniz. Yani, kapında itin var. Bəli, rahat verə bilərsin. Bəli, bağırsaq deyə bilər, hətta qurban ətinin olsa. Maraş üçün məsələyə bir dəfə bəhs elədik, gördük ki, bunun əsli yoxmuş. Bu qadağın əsli yoxmuş. Və bu qadağa məşhurdur. Güya kimiş qurban əti heyvanlara verilmir, nə itə, nə bir şey və s. Niyə verilmir? Geçen verilir. Verirsən, o da onlar da qidalanır. Narahat olma, sənin Bismillah ilə kəsdiyini mömin, Bismillah ilə, Bismillahsiz kəsdiyini də kafir cinlər yiyir. Bismillah ilə kəsdiyini mömin, Bismillahsiz kəsdiyini kafir cinlər yiyir. Dikkat ol. Cinlər bilsin o necə yiyir. Sən Bismillah ilə kəsdiyin və yedin ətin sümükləri onlara təzdən ət şəklində gəlir, tam bütün. Sonra onlar onu Bismillah'ına yeyirlər. Demek heyvan dalağı yeyilir. Bəli, açıq nasla gəlib bu, açıq hədisdə gəlib ki, və iki qan bizə halal edildi. Ciyər və dalaq. Bilirsiniz ki, qara ciyərdə, dalaq da qanla meydana gəlmiş ət parçasıdır. Bunlar açıq nasla bizə halal edilmişdir, açıq hədisdə. Bunlar yeyilir. Onda tibb onun ziyan olduğunu sübut edə bilməz, yəni belə halal olduğunu. Bir şey ki halaldı, halallı qutardı, getdi. Söz yazır ki, heyvanın bütün xəstəliyi, hər bir şey orada, ona göre yenilməyi məsləhətli ziyan. Vallahi, mən Allah Resulü sallallahu aleyhi ve sellem'e daha çok itibar edelim, nəinki həkimlərimizə. O vaxtı da, keçmişdi da, peçin üstüne yapışdı, uzatıb yiyə. Kardeş, Allah rəhmət eləsin, babalarımız 90-100 yaşında dalağı bəh-bəh yiyə. Hamısı yiyir, ben onu deyirəm. Hə, ən yeməli yemə. Heç bir də qırılmadı. İcazəlidir. Bəli, bəli, bəli. O ki qaldı, siz dediğiniz xalq arasında ağ ət kimi şöhrət tapmış ətlər, onlar Rafizi məzhəbində haram, Hənəfi məzhəbində məkruh, cümhurun görüşündə hələlün hələl. Və burada cümhur olduğunu yox, dəlillərə görə o ət halaldır. Niyə görə? Çünki ona haram edən heç bir şey yoxdur. Və o, heyvanda ən təmiz yerlərdən biri sayılır. Onun içindən heç bir nəcasət də keçmir. Bilirsiniz onu? O nəcasətə bulaşmır. Elə Allah Tealanın möcüzələri çoxdur. Südü hardan alırsınız? İki nəcasətin arasından axır. Süd, heyvanın içindəki süd iki nəcasətin arasında axır. Bilirsiniz onu? Pak, tərtəmiz. Və doğrudan da orqanlar arasında elələr var ki, heyvanda baxma ki, yəni orada, amma özü tərtəmiz pakdır. Bu bir. İkinci də ki, Ərəb həkimləri heyvanın məhz bu ətinin nə qədər faydalı olmasını müdafiə ediblər, elmi mübahisə olaraq müdafiə ediblər. O ət çox xeyirlidir, əlaxsus kişilər üçün. Çox xeyirlidir. Barakallahu fikum. Halal diyelim. Bir
içmə heyvan var, xəyasın bulu var. Onu qurban kəsmək var. Ümumən, eybləri aşkar olan heyvanlar qadar gəlib. Eybləri aşkar olunmayan, eybi zahirdə görsənməyən heyvanların qurban kəsilməsi birisi ki, icazəlidir. Onlardan da biri, burada gülməyə bir şey yoxdur. Məhz bu məsələ fikdə gəlib. Onun çəkdiyi misal gəlib orada. Niyə görə? Çünki heyvandarlıqla məşğul olanlar bilir ki, bəzi çobanlar qəsdən heyvanlara onu edərlər. Ətinin çoxalmasından ötürü və yaxud da ki, bilsiz, bəli, o heyvanlarda belə bir şey qəsdən edirlər. İndi bunun qurban vaxtı çatanda həmin heyvanları çıxardır bazara satışı, yadına salır ki, onlar hamısını burub. Bildin mi? Yəni, onun düşüncəsinə görə həmin heyvanlar qurbana yararlı deyil, çünki hamısı nöqsanlıdır. Xeyr, nöqsanlı deyil onlar. Təbii ki, olsa o bursu toxunulmayan, o daha əkməldir, daha əvlədir. İndi bunun bütün heyvanlar bu gündədir. Tamam. Elhamdülillah, bunlar gözə batan zahirdə olan nöqsanlar deyil. Yəni, sənə deməsəydilər, heç vaxt bilməyəcəydin orada o nöqsan var. Düzdürmü? Və o etibarından qurbana tam yararlıdır. Vallahi Teala.